Atölyeler devam edir. Musiqi, belə deyirlər ki, ruhun qidasıdır. Bir çox filosofların fikrincə, musiqinin dili, vətəni yoxdur. O, hamı üçündür və bütün zövqlərə xitab edə bilmək bacarığına sahibdir. Qədim musiqi mədəniyyətinə sahib olan Odlar Yurdumuzu bu dəfə gənc musiqiçilər alovlandıracaq. Youth Vision adı altında keçirilən beynəlxalq mahnı müsabiqəsinin istisinə isə dünyanın müxtəlif ölkələrindən gənclər toplaşacaqlar. Bu səhər belə studiyamıza adı çəkilən yarışmanın təşkilatçısı və iştirakçılarından bir kəsini dəvət etmişik. Beləliklə, Azərbaycan Tələbə Gənclər Təşkilatı İttifaqının sədri Faiq Məmmədov bizimlədir və eyni zamanda bizimlə eyni studiyada Almanya təmsilçisi Niki Drakatunaki və Macaristan təmsilçisi Canga Horvat qonağımızdır və əcnəbi qonaqlarımızla söhbətdə bizə Fidan xanım kömək edəcək. Sabahınız xeyir olsun, xoş gördük. Good morning, how are you? Hi, thank you. İlk olaraq sualımızı verək Faiq bəyə. Bizə maraqlıdır bu yarışmayla bağlı məlumat verəsiniz. Bu yarışın əhəmiyyəti barədə danışaq. Və neçə ildən bir keçirilir Youth Vision? Youth Vision hər il keçirilir. Bildiyiniz kimi bu layihəyə Gənclər və Idman Nazirliyi və sizdə mikrofon var. Sərbəst danışa bilərsiniz. Bildiyiniz kimi bu layihə Azərbaycan Tələbə Gənclər Təşkilatları İttifaqı və Gənclər və Idman Nazirliyi tərəfindən həyata keçirilir və layihə artıq 2016-cı ildən Youth Vision adı altında keçirilir. Bu artıq 4-cü səfərdir ki, biz Youth Vision adı altında bu layihəni keçiririk. Amma buna baxmayaraq 2013-2014-cü illərdə biz UniVision adı altında Azərbaycan təhsil müəssisələri tələbələri arasında həmin bu formatlı yarışlar keçirmişdik. Yarışların formatı müəyyən tərzdə Eurovision mahnı müsabiqəsini təkrarlayır. Çünki qaliblərin seçimi jüri tərəfindən adı keçirilir və jürinin qiymətləndirilməsi, məsələn, o sistemi təkrarlayır ki, 1-dən 12 baladək bütün iştirakçılar onların ölkələrini təmsil edən jürilər tərəfindən qiymətləndirilir. Bu ilki yarışmamızda 20 ölkə iştirak edir Azərbaycan daxil olmaqla və 70-dən çox əcnəbi qonağımız var, hansı ki, həm ifaçılardır, həm jürilərdir, həm də ifaçıların, belə deyək, müəllimləri, onların heyətləri bizim təşrif buyurdular bizim ölkəyə bu yarışda iştirak etmək üçün. Hal-hazırda bizdə monitorda, studiyamızda monitorda ötən iki yarışmadan görüntülər göstərilir. Bəli, bu keçən iki yüzyılını bəli. Və bu il 20 ölkə təmsil olunur. Bu il 20 ölkə təmsil olunur və ötən ilki Youth Vision haqqında istəyirsiniz qısaca məlumat verin. Bu Youth Vision bizim cümləyətimizin 100 illiyinə həsr olunmuşdu və bu Youth Vision-da bütün iştirakçılar Azərbaycan himnini ifa etmişdi. Bəlkə də görübsüz o məsələ. Bəli, məsələ həmin o işin bizim müsabiqənin iştirakçıları idi ki, Azərbaycan himnini ifa etmişdilər. 22-dən çox ölkənin nümayəndəsi. Bəs növbəti Youth Vision keçirmə, ötən ilkini artıq bildik, çox möhtəşəm bir şəkildə hazırlamışdır. Hansısa bir xüsusi məqamlar, yeniliklər olacaqmı bu ilkində, gözlənilirmi? Yəni, bunu tamaşaçılarımıza bəlkə bir deyək eksklüziv olaraq. Hər ilki Youth Vision-da biz çalışırıq ki, formatı tamamilə dəyişək. Formatı o cəhətdən ki, səhnə görünüşünü və səhnədə ifaçıların, onların performanslarını və bu ildə təbii ki, çalışacaq ki, yeni ilik gətirək və tamaşaçıları yenə sevindirək, sürpriz eləyək. Ona görə bu haqqında açıqlamaq istəmirəm. Bütün gəncləri və maraqlı olan şəxsləri dəvət edirəm gəlib izləməyə bizim müsabiqəni və canlı izləsinlər və görsünlər. Mən istəyirəm qonaqlarımızla söhbət edək. Maraqlıdır qonaqlarımız Bakıda olublar və əvvəllər ümumiyyətlə. Və ümumiyyətlə Bakı onlar üçün necə təəssürat yaratdı? Əvvəlcə Çanga Fidan xanım tərcümə edir. Ümumiyyətlə, maraqlıdır Bakıda olublarımı, Bakı təəssüratları. Is it your first visit? Yeah, this is my first visit here. And firstly, I wanted to say that thank you so much for inviting us here today. And we are really glad to be here. Bəli, bu mənim ilk dəfədir ki, Azərbaycanına gəlişimdir və sizə öz təşəkkürümü bildirirəm ki, bizi dəvət etdiniz. How did you find Baku? Actually, one of the jury told me that there's this competition here and she invited me and I was like, okay, why not? Mənə jury bu haqda məlumat verdi ki, belə bir yarış olacaq və mən də böyük məmnuniyyətlə qəbul etdim. Və öz şanslarını necə qiymətləndirir yarışma? Düzün desin, əsas rəqib hansı ölkəni görür özünə? Biz xayiş edirik, siz tərcümə eləyəndə elə biz də eşitmək istəyirik. Rahat şəkil, elə tamaşaçılarımız da eşitdirlər. Canlı olsun sizdə. Buyurun. Okay. Well, I think it's all this psychology. If you can think that you can win it,
then you have a really good chance to win it. So, but I'm not here to win this whole situation. I'm just here for fun. I'm just here for seeing. So that's it. Ben düşünürüm ki bu psixolojidir. Eğer düşünsen ki galip geleceksen, herkesin şansı var. Ve ben burada galip olmak için yok, daha çok eğlenmek için ve yeni dostlar kazanmak için gelmişim. Ve Almanya temsilcisi Niki Drakotanakin ile danışan. Sefetemse Niki Bakı'da ilk defadır. It's the first time at the book. Yeah, it's my very first time in Baku. It's actually my first time I've been out of Europe. Demek bu benim birinci defa seferimdir ki ben ümumiyyətlə Avropaya çıkmışam. Vətənə kədər. Did you find our country? Baku, I was so impressed by the city because it's so different than Berlin, for example, our capital city. It's so much wider, there's so much space, it's so much cleaner. Of course, the weather is better. Baku tamamilə fərqli bir şəhərdir. Həmçinin də çox təmiz və havası çox fərqlidir. Yeah, and the architecture. On one hand, it's very traditional, but also modern and futuristic. It's so cool. Həmçinin də tikililər, memarlıq abidələri bir o qədər müasirdir, həm bir o qədər də tarixi qədim tikililər var. And a little windy country, Baku. What is? I'm sorry. Biraz da küləkli şəhər. It's windy also in the country. Yeah, it's windy because it's near the sea, but it's so warm, so it's nice that there's a little wind, so I don't. Dənizin kənarında olduğuna görə həm isti olur, həm də küləkli olur bir qədər. Mən belə anladım ki, fakat hələ ki iştirakçılar yarışa hazırlaşdığı üçün onlar şəhəri tam görmə imkanları olmayıblar. Yəqin siz yarışmadan sonra ya istirahət günləri birində onların mütləq şəhərin görməli yerlərini səyahətə çıxacaq. Çox düzgün qeyd edirsiniz. Çox gərgin qrafikləri var əslində iştirakçıların, çünki demək olar bütün vaxtları gün birinci hissəsi gedir postkartların çəkilişinə, ikinci hissəsi də məşqlərə. Buna baxmayaraq, yenə də vaxt edirlər şəhərimizi görməyə də fürsətlər olub və siz düz vurladınız ki, yarışdan sonra daha çox vaxtlar olacaq ki, tam gün, indi olduğu kimi 1 saat, 2 saat gündə yox, amma tam gün olaraq şəhər gəlsinlər. Bizim iştirakçılar iştirak edəcəklərin mahnıdan bizim üçün canlı ifa etsə, səhər-səhər, ATV səhər, ən reysili səhər, canlı-canlı oxumaq. Bunu gözləyirlər bizdən. Kiçik bir parça xarş edək sizdən. Gəl, əvvəlini ki oxusun, imkan varsa. From your shop, yes, yes. Do you want to start? Or should I start? Sorry. Turn down the lights and turn down the bed. Turn down these voices inside my head. Lay down with me and tell me no lies. Just hold me closely, don't patronize. Don't patronize me. 'Cause I can't make you love me if you don't. And then there's the refrain. Oh, thank you, perfect. Nikki, çok maravi ses tembiri var. Ve çok harvat isterdim. Teşekkürler, thank you, Anki. Please. It's your turn. Stone cold, baby. God knows I try to feel happy for you. Know that I am, even if I can't understand. I'll take the pain, give me the truth. Me and my heart will make it through. If happy is hurt, I'm happy for you. Thank you, thank you, thank you, thank you, thank you. Səhər-səhər canlı olmaq, biz bilirik ki, bu çox çətindir. Allah ki, iştirakçıların da çox böyük təcrübəsi hələ yoxdur. Səhərə təzə başlayırlar. Və biz istəyirdik ki, əziz tamaşaçılarımız, hal-hazırda biz əcnəbi iştirakçılarımızın səsini eşitdik, amma hal-hazırda bizim 5-6 dəqiqə gecikən qonağımız vardı, yerli iştirakçımız. Buyurun, gəlin Nadir bəyə gəlin. Bəli, Nadir Rüstəmli, ölkəmizi yarışmağa təmsil edəcək. Sabahınız xeyir olsun. Uğurlar diləyirik. Bütün Azərbaycan sizinlə olacaq və istəyirik Nikidən sonra. Bir nəfəs dərsin, bir sual danışdıraq. Siz öz şanslarını necə qiymətləndirirsiniz? Çünki hər iki iştirakçımız söylədi ki, hər bir ölkənin qalib olmaq şansları var. Bərabərdir. Aşkar favorit yoxdur. Hər kəs bərabərdir. Öncəli də hər kəsi salamlayıram, sabahınız xeyir olsun. Sadəcə salamlaş, dərhal sənə bir musiqə alaq. İstəsiratları söyləsin. Baxdığımız məhduddur ona görə. Tələbə havaları bildiyiniz kimi, Respublikanın müsabiqəsi keçirilir qeyri-profesional iştirakçılar tərəfindən. Orada birinci yer qalib gəldiyimə görə Nazirliyindən zəng gəlməyə dəvət edilər 105-inə, belə seçildim. Uğurlar Nazirliyindən.
nadir. Uğur səninlə olsun, biz hamı səninləyik. Buyur. Canlı-canlı ifa etməyə var mı səhər həvəs, güc və çalışacağım. Buyur. O səsim açılma olsa da çalışacağım. Bəs həmin musiqini. Aha. You lift my heart up when the rest of me is down. You enchant me even when you're not around. If there are boundaries, I've tried to knock them down. I'm latching on, baby. Now I know what I have found. Bravo, Nadir. Təşəkkür. Üç iştirakçı çox gözəl səsləndirdilər. Canlı-canlı səhər oxumaq. Yəni biz düzdür. Mahnı oxumuruq, amma aparıcı olduğum üçün səhər danışmaq çətin olmaz. Biz başa düşürük, sizi çox çətin. Hər birinizə təşəkkür edirik, Faiq bəy. Sizə yarışmanı təşkilatı cəhətdən uğurlu olmağı. Ən məsuliyyətli işçilərdən. Bəli, iştirakçılara uğur diləyirik. Təbii ki, siz çox gözəl mahnı səsləndirirsiniz, oxuyursunuz. Bizim ürəyimiz Azərbaycan olacaq. Uğur diləyirik. Arzuluruq və yola salırıq. Sizə də təşəkkür edək tərcüməyə görə. Çox sağ olun. Bizim reklamımız olacaq. Reklam fasiki çalırıq. Kanalı, televiziyanı reklamsız təsəvvür etmək mümkün deyil. Və bağlanırıq reklama.